Asobu Vətənsevər TV üçün Şuşadan canlı görüntülər. Yaməddin qardaşım üçün. Şuşada şüşələrdə işıq yanır, ləzzət edir, adamlar yol gəlir. Ya, bu Azərbaycanlarımız axşam üstü adama ləzzət edir. Asobu Yaməddin qardaşım üçün. Ah Yaməddin, bu da Şuşa. Dostlara kismet eləsin. Bu da cıdır düzü dostlar üçün. Biz ananlar bizi yanıq verirdilər. Bizə nə bilim ermənilə səkib yanıq verdi. Oradan gələn Azərbaycanın zəfər yolu yoludur. Bax, o maşın yolu görsənə. Allah qismət elədi, gəzdik, gəldik, gördü, ziyarət elədi. Allah arzusunda onlara qismət eləsin. Mənim üçün Kəbəm, Məkkəmdir bura mənim. Qibləgahımızdır. Dağında, dərəsində bir xatirə var. Hüküme salam. Harada yok biz. Cidler dizinde. Özel değillerde. Alan Melek'im. Bilirim. Ora getdi da çıxası dönsə. Şu yerin içindedir. Orada da var. Ha, ne bileyim, ne oradadır.